gəlirsən? Yox, ey xanım. Seyidnazım ağanın ocağı haqqı Ebaydan zakaz eləmişəm ki, keyfiyyətli olsun da, nə? Bu qızı öz əllərimlə aparıb arvadımla tanış eləmişəm. Bəs indi nə edəcəksiniz? Hələ üzr videosu çəkməli. Axşam Instagramda paylaşmağa. Üzr videosu axşam papadan gələcək. Göndərərəm sənə də. Nə oldu ay oğul? Məni məhkəməyə verirdi. Mən səni göydə axtarırdım. Yerdə keçdin əlimə. Hər gün restoran yeməkləri yiyirsiniz. Bu ki gözəldir. Ay qız yox, nə restoran? Sadəcə çölə çıxanda qabda yeməkləri götürürük.